salam dəyərli izləyicilərimiz. Biz hal-hazırda Gəncə şəhərində İgid Qəhrəman oğlumuz Həsənov Kərəmin ev muzeyindəyik. Baş leytenant antiterror əməliyyatları zamanı qəhrəmanlıqla şəhidlik zirvəsinə ucalan İgid oğlunun ailəsini ziyarətə gəldik. Bugün ziyarətimizin səbəbkarı olan Flora ana. Sizə öz təşəkkürümüzü bildirirəm. Dəyərli analarımız, hər birinizə təşəkkür edirəm. Flora ana, bir iki kəlmə siz buyurun, zəhmət olmasa. Kərəm. Kərəm oğlumun ocağına gəlmişik. Allah bu evə bir daha belə bir şey göstərməsin. Deyəsən, evladı var. Allah sizə can sağlığı versin. Onun evladını, onun adına layiq böyüdəsiz, başa çatdırasız. Qoy o da vətənin gözəl bir evladı olsun. Atasının adını layiqla daşısın. Allah bütün gələn analara xoş gəldin demişəm. Hamınız çox sağ olun ki, gəlmişsiniz. Bugün biz bu evi ziyarət elədik, onun ev muzeyini ziyarət elədik. Ana, nə deyim sizə? Allah səbir dözüm versin. Ancaq analara bu səbir dözümdən başqa söz demək olmur. Allah səbir dözüm versin, o biri balalarınızı saxlasın. Allah ruzi bərəkətinizi versin, can sağlığı uzun ömür. Lalə ana, buyurun. İlk öncə Raziye xanım sizə, oğlana sizə həqiqətən də böyük təşəkkür edirəm ki, bizi də özünüzə yol yoldaşı seçdiniz, sizinlə birgə, yəni bugün bura gəlmək sizdən oldu yəni. Canım bacım, qurban sənə, dərdinə qurban. Gün sizin ocaqdayıq, Kərəmin yanındayıq. Özləri ola bilməsələr də şəhərdə yaşayan antiterror analara adından Kərəmizin ev muzeyinin bir hədiyəmiz var. Və bizimlə birlikdə Kürdəmir şəhidi, antiterror şəhidi, Elton oğlumuzun anası da gəlib. Allah hamımıza səbir versin. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Allah ziyarətinizi qəbul eləsin, məkanları cənnət olsun, məqamları uca olsun. Elə anamızın özündə dinləyək. Buyur, ana. Qurban olum sizə. İlk əvvəl bu uzaq yolu çətini ilə, əziyyətlə gəldiyinizə görə hamımıza təşəkkür edirəm. Çox sağ olasın. Bu analarımız bizdən ötürüb, öz doğmalarımızdan da doğmalıq. Biz eyni dərdi daşıyan analarım. Mən sizi heç vaxt belə qarşılamaq istəməzdim. Bir kərəm də belə qarşılamazdım. Amma vaxt belə gəlir. Qismən. Qurban olun hamısa. Başını dik tut ki, vətən uğrunda gedib, qeyrət namus uğrunda gedib, torpağını azad edib. Ona görə sən həmişə başını dik tut. Bəli, necə biz dik tuturuq. O tikdildir, mən də bir şəhid anası kimi başımı dik tuturam ki, mənim də oğlum torpaq uğrunda, vətən uğrunda gedibdir. Bunların hamısı, inan mən baxıram bu şəkillərə, indi arzu. Elə fikirləşirəm, deyirəm, kaş Erşadın da bir neçə dənə belə bir şəkil olaydı. Mən evimdə bir dənə şəkildən başqa heç nə yoxdur. Bircə dənə şəkil var. O da lunetkasından götürmüşəm. İndi yenə də vallahi baxıram, deyirəm ki, nə yaxşı keçəmsə bu şəkillərlə özünüzü ovundurursunuz. Allah can sağlığı versin sizlərə. Allah sizi belə dünya durduqca ömrünüz uzun eləsin ki, elə bax bu uşağı həmişə belə yad elətdirəsiniz. Onun adını həmişə bax belə uca tutasınız. Elə öz əməllərinizlə, öz belə necə deyim sizə, danışığınızla, hərəkətinizlə, bax bu analarla belə bu antiterror analarımızla bir yerdə həmişə onlar ki necə bir-birini tutur, necə biz də onların yanındayıq. Ona görə vallahi bugünkü gün ən xoşbəxt bir gündür. Allah gör kimlər gəlibdir. Gör heç vallahi bəlkə də siz heç şey eləməzdiniz. Raziyə xanım burada, Misir qardaş burada, bu qardaşım burada. Gör Arzu xanım, inanın ki, bunlar hamısı şəhid ailələrinin həmişə yanında olan insanlardır. Ona görə də biz elə dedik ki, gedək
Ayaq üstündə də olsa, dəyək ki, buranı da ziyarət edək, ondan sonra gedək. Allah bu qapını önündən sonra belə xeyir işlər atsın canım. Sözüm var, Ərş xanım, buyur. Çox ağırdır, çox ağır dərddir, daşımaq çox çətindir. O, şimdi biz bu dərdi daşıyırıq, yəni çətindir, amma çox da qurur vericidir. Yəni Allah yerlərini cənnət eləsin, məqamlarını çeyləsin. Allah sizə səbir dözüm versin, Allah hamımıza səbir dözüm versin. Kərim balamızın sayəsində Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Kərim balamızın ocağında nəsini davam edən atasını, anasını, bacısı, qardaşı varsa, övladını, xeyr övladlardan olsun. O gün olsun Kərim balamızın adına layiq övlad olsun. Onun adı ilə qürur duyub həmişə fəxr edir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Atasına, anasına həmişə bol ruzu versin ki, bir də sağlam ömür versin ki, ata, ana həmişə Kərim balanın adını əbədi yaşatsınlar. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Çox sağ ol Leyla Hanım. Ərzu xanım sözünüz var, buyurun. Əz zamanlar. Bəli, dildə də bir çətindir. Evlat itkisi də ağırdır. Hər birinizə bəllidir ki, nə qədər əziyyət çəkirsiniz. Amma o qəhrəmanları ki, siz böyütmüsünüz. Qarşınızda baş əyin, əllərinizdən ötürün. Hər birimiz bizim üçün əziz və doğmalıdır. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi yanında İctimai Şura ailəsi olaraq biz silsilə tədbirlərdə oluruq. Bəli, şəhidlərimizi tanıyaq və tanıdaq. Bugün Kərəm oğlumuz bizim qəhrəmanımızdır. Bizlər sizin oğulların ocaqlarını ziyarət etməklə onları yaşadırıq. Elə bilməyin ki, şəhidlər bizim üçün unudulur. Xeyr, şəhidin ili və məqamı